28 oktyabr Özbekistan'da NAIZA təşkilatını 77 kilo çeşi dərəcəsində Turala Sikarov Qazaxstanlı Mansur Şakiriyevle karşılaşdı. Əsikarov Çizak Zərbi ile döyüşü başlayır. Mansur low kick ile cevap verir. Ardınca high kick gəlir. Əsikarov hücumunu Qazaxstanla boşa çıxarır və sərt zərbələrlə cevabını verir. Ardınca sol zərbə ilə Əsikarov nakdaun salır. Döyüş Grand Bout'a keçir və Mansur amansızcasına emamasımızı döyür. Amma insan ruhu sınmayana qədər döyüş devam edir və Turala Sikarov ağır vəziyyətdə olmağına baxmayaraq cevabını verir. İkinci raundun sonunda əlverişli vəziyyətə keçərək rəqibini tutur və qıfılın kilidini bağlayır. Referi döyüş saxlayır və Turala Sikarov ikinci raundda submission-ə qələbə qazanır.